Üstümüze yağış yağır yine. Bu sefer gözyaşlarımız değil. Payız bize yakınlaşan heyecanı hatırladır. Kardeşlerimizle birbirimize söykenip isindiğimiz günleri. Aç susuz yollarda yağışın zafer bereketli suyu ile gıdalanmağımızı. Səhəri zəngli saat kimi açan silah səslərini. Göz gözü görməyən qaranlıq çöllərdə nəfəsimizin səsindən bir-birimizi tanımağımızı. Təhlükəli anlarda sükut bizim ən güclü silahımız idi. Bu sükut 30 ilin sükutu idi. Yarıya duz basıb yatmamağı da 30 ildə öyrənmişdik. Bizim üçün ağlamaqdan yorğun düşüb, yuxuya getmiş Qarabağı parmaqlarımızın ucunda gələrək qucağımıza aldıq. Kimisi torpağın altından sarıldı ona, kimisi sıldırım qayalarına çıxıb alnından öpərək oyatdı vətənin Qarabağ adlı körpəsini. Biz irəlilədiyimiz yolun haralardan keçdiyini təxmin edirdik. Amma siz qələbələri bizdən əvvəl duyurdunuz, bayram edirdiniz. Ordu növbəti mübarizələrdə sizin xoşbəxtliyinizdən güc alırdı. Qazandığımız mövqelər bizi dayandırmırdı. Çünki harada dayanacağımızı yaxşı bilirdik. Zəfərin bayrağı Şuşaya sancılana qədər bizim əqidəmizə dinclik yox idi. Ölüm belə bizim yolumuzu kəsə bilmədi. Arxamızca gələn əskərlər bizi ötüb Xankəndiyə keçdilər və yanımıza cənnətə yeni tağımla gəldilər. Kimisi polis, kimisi əskər. Sanki bizə nəsə deməyə tələsirdilər. Bizdən sonraki xoşbəxt və qürurlu Azərbaycandan tam qələbə gətirmişdilər. Biz artıq cənnətin 3 illik sakinləriyik. Yeni gələnlər də bizə əmanət. Siz onların doğmalarını təsəlli edin. Deyin ki, şəhidlər onsuz da ölmürlər. Hər zəfərdə, hər torpaq qoxusunda, hər vətən sözündə, hər payızda 8 noyabrda yaşayırlar. İndi bütünlənmiş Azərbaycanın, Şuşanın, Xankəndinin, Xocalının yerinin altı da, üstü də cənnətdir. İndi tərk edilməyə məhkum qalan, 30 illik əsirlikdən azad olan bütün ruhlar xoşbəxtdir. İndi ruhuna və bədəninin qalıqlarına yer tapa bilməyən 30 il əvvəlki qəhrəmanlar həm bizə, həm sizə qovuşa bilib. Əsrət sona yetib. Köksümüzdə xarı bülbüllər bitib. Təbiət qan qoxusundan təmizlənib. Bizə göndərdiyiniz qürur və sevgi hissi cənnəti bürüyüb. Qələbə imzalı cənab Ali Başkomandan, ayağınızın altında qalan separatizm bayrağı ruhumuzu şad edib. Bizi kədərlərlə deyil, zəfərlərlə xatırlayın. Toy-busata ürəklə hazırlaşın. İndi hər iki dünyada 100%lik qələbə sevinci var. Məruzə edir cənnətdəki qəhrəmanlar. Biz unudulmayana qədər burada, nəfəs qədər yaxınınızda, yanınızdayıq. Payızı ruhumuza qatan yağışlardayıq.
torpağın bu diyarın, bu diyarın. Ah, bu torpağın bu diyarın, bu diyarın. Bu torpağın bu diyarın, bu diyarın. Ah, bu torpağın bu diyarın, bu diyarın. Uşakların kızıl lale, gülüşleri gümüş helale. Uşakların kızıl lale, gülüşleri gümüş helale. Ah evlerin bir ağ lale, bu torpağın bu diyarın, bu diyarın. Ah, bu torpağın bu diyarın, bu diyarın. Bu torpağın bu diyarın, bu diyarın. Ah, bu torpağın bu diyarın, bu diyarın. Nəğməlidir qışı yazı, arpa çayı, xana bazı. Nəğməlidir qışı yazı, arpa çayı, xana razı. Taleyimin güneş yazı, bu torpağın bu diyarın, bu diyarın. Ah, bu torpağın bu diyarın, bu diyarın. Bu torpağın bu diyarın, bu diyarın. Ah, bu torpağın bu diyarın, bu diyarın. Nəğməlidir qışı yazı, arpa çayı, xana razı. Nəğməlidir qışı yazı, arpa çayı, xana razı. Taleyimin güneş yazı, bu torpağın bu diyarın, bu diyarın. Ah, bu torpağın bu diyarın, bu diyarın. Bu torpağın bu diyarın, bu diyarın. Ah, bu torpağın bu diyarın, bu diyarın. Bu torpağın bu diyarın, bu diyarın. Ah, bu torpağın bu diyarın, bu diyarın. Bu torpağın bu diyarın, bu diyarın. Ah, bu torpağın bu diyarın, bu diyarın. Seni hər an gözləyərəm, izləyərəm pəncərədən. Baxışların bulaq kimi axıb gedər küçələrdən. Deyirsən ki sorma məni bir kimsədən. Necə susum, necə danım, səni sevdim, səni aldım. El içində mehribanım, adında mı, özündədir, sözündə mi mehribanlıq? Heç bilmirəm necə oldu bu sevdaya qoşulduk. Seviriksən eşkimizdən, axı niyə utanırım? Necə susum, necə danım, səni sevdim, səni andım. El içində mehribanım, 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 mehribanım. Gönçəm mənim, gülüm mənim, oğuz dolu kəhkəşanım. İstəyirəm haray salım bu sevgini elə yayım. Necə susum, necə danım,
Seni sevdim, seni andım, el içinde mehribanım. Nece susum, nece dalım, seni sevdim, seni andım, mehribanım, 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 mehribanım. Gecəsindən günəş doğan, al səhərlər dühasıyam. 44 günə zəfər çalan qəhrəmanın anasıyam. Hak sesimle bu dünyaya alnı açık bakasıyam. Canı ile zafer çalan iki oğlun atasıyam. Mənim oğlum bugün deyil, sabah deyil. O əbədi bir zamandır. Azerbaycan tarihine tarih yazan, tarih yazan kahramandır. Tarix yazan qəhrəmandır. Mənim oğlum qəhrəmandır, mən də onun anasıyam. Haqq ədalət savaşında Şuşa kimi qalasıyam. Benim oğlum kahramandır, ben de onun atasıyam. Hak adalet savaşında Şuşa kimi galasıyam. Qəhrəmanın anasıyam. Yiğit oğlum atasıyam. Benim oğlum cavan şirdi, o ne bidi kör oldu. Polat kimi vətəninə canın veren Türk oğludur. Mənim oğlum cavan şirdir, o nəbidir, Koroğludur. Polat kimi vətəninə canın verən Türk oğludur. Benim oğlum bugün değil, sabah değil. O ebedi bir zamandır. Azərbaycan tarixinə tarix yazan, tarix yazan qəhrəmandır. Tarih yazan kahramandır. Benim oğlum kahramandır, ben de onun atasıyam. Hak adalet savaşında Şuşa kimi galasıyam. Mənim oğlum qəhrəmandır, mən də onun anasıyam. Haqq ədalət savaşında Şuşa kimi qalasıyam. Qəhrəmanın anasıyam. Yiğit oğlum atasıyam. Yaraman
da ol şəxsdə vicdan olmaz. Benim atam kahramandır, ben de onun balasıyam. Hak adalet savaşında ben zaferin balasıyam. Benim atam kahramandır, ben de onun balasıyam. Hak adalet savaşında ben zaferin balasıyam. Benim oğlum kahramandır, ben de onun atasıyam. Hak adalet savaşında Şuşa kimi qalasıyam. Qəhrəmanın anasıyam. İgid oğlum atasıyam. Al elvan geyib çəmən, gül açıb tər yasəmən. Al elvan geyib çəmən, gül açıb tər yasəmən. Sən danış qoy səsini, dinləyim doyunca mən. Sen danış koy sesini, dinleyim duyunca ben. Yazın baharın nefesi var gülüşünde, sevip sevilmek hevesi var gülüşünde. Yazın baharın nefesi var gülüşünde, sevip sevilmek hevesi var gülüşünde. Bakışın canlar alır, canlar alır yar. Aşığı derde salır, derde salır yar. Bakışın canlar alır, canlar alır yar. Aşığı derde salır, derde salır yar. Gülüşün nəğmə kimi, nəğmə kimi. Gah ənir, gah ucalır, gah ucalır yar. Yazın baharın nəfəsi var gülüşündə, sevib sevilmək həvəsi var gülüşündə. Yazın baharın nəfəsi var gülüşündə, sevib sevilmək həvəsi var gülüşündə. Yurdumun gözəli sən, eşqimin əzəli sən. Yurdumun gözəli sən, eşqimin əzəli sən. Doymaram sözlərindən, sözlərim əzəli sən. Doymaram sözlərindən, sözlərim əzəlsən. Yazın baharın nəfəsi var gülüşündə, sevib sevilmək həvəsi var gülüşündə. Yazın baharın nəfəsi var gülüşündə, sevib sevilmək həvəsi var gülüşündə. Yar, bakışın canlar alır, canlar alır yar. Aşığı dərdə salır, dərdə salır
gülüşündə. Yazın, baharın nəfəsi var gülüşündə. Sevib sevilmək həvəsi var gülüşündə. Yazın, baharın nəfəsi var gülüşündə. Sevib sevilmək həvəsi var gülüşündə. Azizim Şirvan güzel, güzel Muğan güzel. Azizim Şirvan güzel, güzel Muğan güzel. Bu güzel vatanımda güzeldir her yan güzel, güzeldir her yan güzel. Bu güzel vatanımda güzeldir her yan güzel, güzeldir her yan güzel. Dağların darı güzel, bağların barı güzel. Dağların darı güzel, bağların barı güzel. Kumanına kalmasın göy çayınları güzel, göy çayınları güzel. Kumanına kalmasın göy çayınları güzel, göy çayınları güzel. Şuşada bülbül güzel, Şəkidə min gül güzel. Şuşada bülbül güzel, Şəkidə min gül güzel. Naxçıvanda batabat, Gəncədə göy gül güzel, Gəncədə göy gül güzel. Naxçıvanda batabat, Gəncədə göy gül güzel, Gəncədə göy gül güzel. Tağım aranım güzel, tarım kamanım güzel. Vəfalı bülbülüyəm, bağı gülşərimdir vətən. Ətir verəm mənə, ətirlə süsərimdir vətən. Gerek değil mənə, yoldur kölgər behişt olsa vətən behişt özüdür, bağı rəvzənimdir vətən. Aman, aman, yar, Bağım aranım güzel, tarım kamanım güzel. Lənkəranda limonum, Bakıda şanım güzel, Bakıda şanım güzel. Lənkəranda limonum, Bakıda şanım güzel, Bakıda şanım güzel. Güzeldir her
44 günə tarix yazan şəhidlərin haqq səsiyik. Qorxu nədir bilmərik, biz dağların oğluyuq. Bu müqəddəs torpağa can verməyə borcluyuq. Biz mübarək Poladlar, qəhrəmanlar yurduyuq. Aybaş komandanın yumruğuyla zəfər çalan orduyuq. Qarabağ torpağının daşında, qayasında şəhidlərin izi var. Şuşanın qalasında gecə gündüz qar boran heç üşütməz bizləri. Vətənin sipəridir Azərbaycan əskəri. Gecə gündüz qar boran heç üşütməz bizləri. Vətənin sipəridir Azərbaycan əskəri. Üç rəngli bayrağımızla vətən sənə canım fəda deyib qalxdıq ayağa. 44 günün dastanını yazdıq qanla torpağa, yazdıq şanlı torpağa. 44
Şuşanın dağları başı dumanlı, kırmızı koftalı yaşıl dumanlı. Derdinden ölmeye çoktur gümanlı, derdinden ölmeye çoktur gümanlı. Ay kız bu ne aşk kız, bu ne tel, ölerim derdinden onu bil. Danışmasan da bari gül. Ay kız bu ne aşk kız, bu ne tel, ölerim derdinden onu bil. Danışmasan da bari gül. Şuşada akşamlar yanar ulduzlar, onlardan güzeldir gelinler kızlar. Yol üstte dayanıp yarını gözler, yol üstte dayanıp yarını gözler. Ay kız bu ne aşk kız, bu ne tel, ölerim derdinden onu bil. Danışmasan da bari gül. Ay kız bu ne aşk kız, bu ne tel, ölerim derdinden onu bil. Danışmasan da bari gül. Ay kız bu ne aşk kız, bu ne tel, ölerim derdinden onu bil. Danışmasan da bari gül. Ay kız bu ne aşk kız, bu ne tel, ölerim derdinden onu bil. Danışmasan da bari gül. Aman ey. Və mən indi səhnəyə məhz hər zaman bayrağı uca edən oğullarımızdan birini dəvət edəcəm. Az öncə səsləndirdiyim kimi həm mədəniyyət sahəsində, həm də idman aləmində öz töhfə payı olan və Azərbaycan musiqisində də öz güclü səsi ilə tanınan Pərviz Qasımovu dəvət edirik. Xoş gəlmisiniz Pərviz. Səni qəlbimdə gezdirib hər an, eşqimiz görməsin söylədim hicran. Ala gözlüm mənim, dözən dilbərim sən. Sənin eşqindən ay qız, ağladım güldüm, ağladım güldüm. Gülə bilməz gülüm, bahar sənsiz. Yüreğim o tutup yanar sensiz. Gülə bilməz gülü, bahar sensiz. Yüreğim o tutup yanar sensiz. Gülə bilməz gülü, bahar sensiz. Yüreğim o tutup yanar, yanar sensiz. Gülüm sensiz.
ümidindir. Sana sözüm var, naz eyleme. Gel görüşe yar, çık yaşıl düze. Qonaq gel bize, gözüm yoldadır, hoş hayaldadır. Tez gel ey gülüm, güzel sevgilim. Hayatımda var sevdalı bir yar. Çık yaşlı düze, qonaq gel bize. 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 Yanağı çiçek, gözleri gülşek, güzel giden tur. Sen beni görecek, çık yaşıl düze, qonaq gel bize. Gözüm yoldadır, hoş hayaldadır. Tez gel ey gülüm, güzel sevgilim. Hayatımda var sevdalı bir yar. Çık yaşıl düze, qonaq gel bize. Çık yaşıl düze ay balam, qonaq gel bize. Çık yaşıl düze, qonaq gel bize. Çık yaşıl düze, qonaq gel bize. Birce sözüm var, nazlı tuzlu yar, demli dayanma. Sana sözüm var, çık yaşıl düze, qonaq gel bize. Gözüm yoldadır, hoş hayaldadır. Tez gel ey gülüm, güzel sevgilim. Hayatımda var sevdalı bir yar. Çık yaşıl düze, qonaq gel bize. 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 Təşəkkür edirik bu gözəl ifalar üçün. Qarabağın hər tərəfi yaşıl düzdür. Qarabağın hər tərəfi cənnət məkandır. Qarabağda hara baxsan, sən ağbirçək ana görərsən. Qarabağda hara baxsan, körpə bir bala görərsən. Qarabağda hara baxsan, biz Xocalıda gördük, damcılı bulaq var. Dedik ki, ay bu Xocalının ürək döyüntüsüdür. Həmən o suların səsi, həmən o quşların, bülbüllərin cəhcəhəsi, bunlar hamısı bizim üçün Qarabağın ürək döyüntüsüdür. Qarabağımızın ürəyi hər zaman stabil döyünsün, gür döyünsün, dayanmadan döyünsün. Bunun üçün bizə sizin ürəyinizin dayanmadan döyünməsi lazımdır. Siz bizim böyüklərimiz, siz bizim yaraşığımız, siz bizim fəxrimiz, siz bizim fəxarətimiz, şərəfimiz, ləyaqətimiz və ən əsası da müqəddəsimizsiniz. Siz bizim bəli, məhz müqəddəs analarımızsınız. Allah sizi qorusun, Allah heç birinizə dəyməsin. Allah dövlətimizi qorusun, Allah millətimizi qorusun. Bizə diqqət göstərən hər kəsə bugün bir daha təşəkkür edirik və deyirik ki, iftar süfrəsi bizim birinci xanımımız Mehriban xanım tərəfindən verilir. Allah onun verdiyi iftar süfrəsini də qəbul etsin. Bəli, artıq istəyirik biz mahnılarımızda hər zaman olduğu kimi vətənpərvər notlara köklənək. Çünki məhz bu kökləndiyimiz notlar
bizi Qarabağa qədər apardı, çıxardı. Çünki Qarabağı heç vaxt görməyən balalar vətənpərvər ruhda mahnılarla oxudular, böyüdülər və Qarabağa getdilər və ən böyük arzu xəyalımız olan zəfərimizi gerçək etdilər, real etdilər. Sizin böyütdüyünüz oğullar bunu etdilər. Buna görə bir daha hər birinizin qarşısında baş əyirik və tədbirimizi davam etdiririk. Yenə səhnəyə o güclü səsi dəvət edəcəm. Həqiqətən istənilən tədbirimizdə onu hər dəfə görmüşük. Ürəklə iştirak edib, borcumdur deyib və bugün də yenə o borcunu yerinə yetirmək üçün təkrar bu səhnəyə onu dəvət edirəm. Əziz analar, sizin çox sevdiyiniz, elə bizim də sevdiyimiz, səhnənin sevdiyi Mirələm Mirələmovu bir daha bu səhnəyə dəvət edirik. Xoş gördük bir daha Mirələm. Birdir bizim hər halımız, birdir bizim hər halımız, diləyimiz, amalımız, bayraqlarda Bayraklarda hilalımız Azerbaycan, Türkiye Çırpınırdı Karadeniz Bakıp Türk'ün bayrağına Çırpınırdı Karadeniz Bakıp Türk'ün bayrağına Ah ölmeden bir görseydim Düşebilsem toprağına Ah ölmeden bir görseydim Düşebilsem toprağına İnciler tökel yoluna Sırmalar sep sağ soluna İnciler tökel yoluna Sırmalar sep sağ soluna Fırtınalar dursun yana Yol ver Türk'ün bayrağına
Bəli, şəhid tabutuna sərilən, amma başqa hallarda başucunda dalğalanan üç rəngli bayrağa qurban, Türkün bayrağına qurban, Türkün sözünə, gücünə qurban və bizim tükənməyən birliyimizə qurban. Çünki bizim birlik ən çətin günlərdə özünü büruzə verib. Bizim birlik ən çətin anlarda öz sözünü deyib və bizim birliyimiz hər zaman düşmən qarşısında qələbə çalıb. Və yenə deyirəm, bu birlik əbədi olacaq. Çünki biz qələbəni qazanmışıq. Bugün yenə də prezidentimiz sağ olsun, bu qələbə qorunur. Amma bizim gələcəyimiz var axı. Onlar bizim balalarımızdır və şəhid balaları bu torpağın qədrini, qiymətini daha çox biləcəklər. Bu torpağı daha çox əzizləyəcəklər. Çünki onlar biləcəklər ki, ataları qanları ilə bu torpağı azad edib. Ataları canları bahasına bu torpağı azad edib və atalarının qanı bu torpağa qarışaraq vətən olub. Həmən o vətənə xidmət göstərmək həmən o balalar üçün ən ali, ən uca məqam və şərəf olacaq. Mən istəyirəm həmən o balaları, şəhid əmanətlərini, qəhrəman övladlarını təkrar səhnəyə dəvət edim. Yenə onlar gələcək. Amma Mirələmin növbəti ifasından sonra. Yenə də Mirələm Mirələmovu dinləyirik. Xəyallara dalıram, sənli günlərimi yada salıram. Gəzdiyin yerlərə qonaq oluram. Sanıram ki, sən də ordasan ömrüm. Bir dəfə sormadın, hardasan ömrüm. Demirsən ki, sənin sevənin sana, bəlkə çətindəsən, dardasan ömrüm. Ömrüm bir su kimin axır xəbərsiz. Bir dəfə sormadın, hardasan ömrüm. Demirsən ki, sənin sevənin sana, bəlkə çətindəsən, dardasan ömrüm. Ömrüm, hardasan ömrüm. Səni sevən biri var, hardasan ömrüm. Ömrüm, hardasan ömrüm. Səni sevən biri var, hardasan ömrüm. Həsrət qəlbimi sızladır yaman. Görən qovuşmağa var mıdır güman? Bir gün xəyallardan ayılan zaman, kaş ki görəydim burdasan ömrüm. Kimin axır xəbərsiz. Bir dəfə sormadın, hardasan ömrüm. Demirsən ki, sənin sevənin sana, bəlkə çətindəsən, dardasan ömrüm. Ömrüm bir
hardasan ömrüm? Sen seven bir var, hardasan ömrüm? Ömrüm, hardasan ömrüm? Sen seven bir var, hardasan ömrüm? Çox dəyərli, gözəl analarımız, müqəddəs analarımız, bayramınız mübarək olsun bir daha. Çox təşəkkür edirəm Mirələm. Ən sevilən ifalardan biri həqiqətən o oğullar bu anaların ömürləri idi və bu gün də onları ömrüm deyə əzizləyən analar var. Ömürlərini bizə bəxş edənlər, ömürlərini torpağa bəxş edənlər. Mən şəhid evladlarını əslində səhnəyə dəvət edirdim, ifalarını eşitmək üçün, amma gözümüzü bir də açdıq ki, onlar şəhid analarının yanındadılar və hərəsi öz gül payını öz nənələrinə, analarına, xala və bacılarına təqdim edirlər. Buna görə şəhidlərimizin balalarına bir daha təşəkkür edirik və əziz şəhid balaları, qəhrəman evladları, gül dəstələrinizi verəndən sonra xahiş edirəm ki, təkrar səhnəyə geri dönüş edəsiniz. Burada biri-birindən dəyərli qonaqlar görürük. Burada Bakı Sağlamlıq Mərkəzinin əməkdaşlarını görürəm, xüsusi salamlayıram. Çünki onlar hər zaman şəhid ailələrinə xüsusi diqqət göstəriblər. Doktorlarımıza təşəkkür edirik. Burada Mədəniyyət İncəsənət aləmindən nümayəndələr var. Burada Heydər Əliyev Fondunun nümayəndələri var. Burada alim müəllimin ailəsi Tamila xanımı gördüm. Hər birini ayrı-ayrılıqda salamlayıram və kimlər bu gözəl günümüzə təşrif buyurublarsa bir daha xoş gəlmisiniz, səfalar gətirmisiniz. Hər zaman sizli olaq, hər zaman bizli olaq, hər zaman birlikdə olaq, hər zaman bölüşməyi bacaraq. Ümumiyyətlə Ramazan da paylaşmaq və bölüşmək ayıdır. Bugün burada toplaşmamız bir təşəkkürün, bir ehtiramın və milli yaddaşın ifadəsidir. Mənim Əlimin, Əli qardaşımın, Əhmədimin anası Sara xanım. Çox sağ olun. Çox minnətdarım. Çox sağ olun, çox təşəkkür edirəm. Əslində, 2 evlad vermiş bir ananın evladları adından mənə bəxş etdiyi gül dəstəsi kövrəlməmək mümkün deyil. Çünki mən həmişə demişəm, mənim həyatda qardaşım yoxdur. Amma 44 günlük vətən müharibəsi mənə minlərlə qardaş qazandırdı. Əskər bacısı olmaq şərəfli işdir bu həyatda. Sizin qarşınızda çıxış etmək çətin işdir bu həyatda. Amma inanıram ki, onların əmanətlərinə biz göz bəbəyimiz kimi baxa biləcəyik. Sara xanım, bir daha çox təşəkkür edirəm. Çox minnətdarım. Mənim balalarım, Allahım, hələ də onlar gül dəstəsi paylayırlar. Özlərindən böyük gül dəstələri ilə, böyük sevgi ilə. Mənim Teymurumun balaları buradadılar. Digər şəhid qardaşlarımın balaları buradadır. Pərvanə xanımı görürəm. Bütün güllərin ən gözəli sizsiniz. Siz bizim ən dəyərli çiçəyimizsiniz. Və çox istəyərdim ki, balalarım gül dəstələrini böldükdən, paylaşdırdıqdan sonra səhnəyə gəlsinlər. Çünki sizin Zeynə bax, Zeynə, qucağımızda böyüyə-böyüyə. Ay Zeyn, gəl ifanı səsləndir. Tamam, deyirlər ki, balaların başı qarışıqdır, onların bura gəlmək heç fikirləri də yoxdur. O zaman onlar gül dəstələrini paylasınlar, öz sevinclərini, sevgilərini, yenə deyirəm, nənə, bacı və analarıyla, xalalarıyla bölüşsünlər. Biz isə sizin bütün diqqəti səhnəyə, monitorlara yönəldəcəyik. Çünki bu monitorlarda bizim birlikdə keçirdiyimiz tədbirlərdən, şəhidlərimizdən, cənnətdən gələn məktublardan və ən həssas anlarımızdan söhbət açılacaq. Bir daha hər birinizə xoş gəldiniz deyirik. Bizim əslində buradakı çıxışlarımız müvəqqəti son alır, amma son tapır. Amma tədbir davam edir, söhbətlər davam edir.
mənəvi sevgimizi bölüşmək davam edir. Sizi bir daha barımıza basırıq. Mən də yaxınlaşacağam, əlbəttə gələcəm, fotolar çəkdirəcəyik. Barımıza basırıq, sizi sevirik və yenidən görüşmək ümidi ilə deyirik. Çox sağ olun. Gönüller cəlb edən bu xoş mənzərə şövqümü artırdı şeirə qəzələm. Gönüller cəlb edən bu xoş mənzərə şövqümü artırdı şeirə qəzələm. Çatdıqca vətənim elim nəzərə təbiətdən heyran göründü, heyran göründü. Çatdıqca vətənim elim nəzərə təbiətdən heyran göründü, heyran göründü. Deyirlər bülbüllə çəmən yaxşıdır, insan üçün lağlar vətən yaxşıdır. Deyirlər məyər bilən çəmən yaxşıdır, insan üçün lağlar vətən yaxşıdır. Ah, heç sorma vətən nədən yaxşıdır, adı gəncə könlüm xəndan göründü, xəndan göründü. Ah, heç sorma vətən nədən yaxşıdır, adı gəncə könlüm xəndan göründü, xəndan göründü. Xudayar qardaşım qəhrəman oldun, adında özündə dastana döndün, dastana döndün. Xudayar qardaşım qəhrəman oldun, adında özündə dastana döndün, dastana döndün. Adında özündə dastana döndün, dastana döndün, dastana döndün. Azərbaycan, Azərbaycan, canımızda olan bir can. Qəhrəman